Gözəl bir bayram səhərində sizi salamlayırıq. Dəyərli izləyicilərimiz, bugün artıq müqəddəs Ramazan bayramıdır. Dünya müsəlmanları Ramazan bayramını qeyd edirlər. Ölkəmizdə də bayram əhval-ruhiyyəsi də hiss olunur. Bugün ölkəmizin hər yerində xalqımızın əmin-amanlığı üçün dualar edilir, xoş niyyətlər dilə gətirilir. Bu müqəddəs ayda oruç tutub ibadət edən bütün bacı-qardaşlarımızın bayramı mübarək olsun. Sabahınız xeyir, əziz tamaşaçılar. ATV Səhər studiyasından salamlayırıq sizi. Səhərinizi ATV Səhərlə açırsınızsa nə xoş bizə. Bir daha bayramımız mübarək olsun və yaxın 2 saat ərzində sizinlə biz olacağıq Sənan Şəhvizadə və Pərvin Əsgərli. ATV Səhərdə nələri görüb, nələri izləyəcəyi anonslarımızla tanış olaq. Birinci vitse-prezident Mehriban Əliyeva Ramazan bayramı münasibətilə Azərbaycan xalqını təbrik edib. Təbrikdə deyilir, əziz həmvətənlər, sizi müqəddəs Ramazan bayramı münasibətilə təbrik edirəm. Bu mənəvi yenilənmə və təmizlənmə bayramında sizə xoşbəxtlik və rifah, saf niyyətlər və xeyirxah işlər arzu edirəm. Allah sizin bütün oruclarınızı və dualarınızı qəbul etsin. Vətənimizə sülh, xoşbəxtlik, xoş günlər və firavanlıq bəxş etsin. Bugün dünya müsəlmanları Ramazan bayramını qeyd edir. Ramazan insanlara mənəvi qida, pakılıq və təmizlik gətirir. İnsanlar Ramazanda oruç tutmaqla nəfslərini yeməyə, içməyə, ruhunu isə pisliyə, arama bağlayırlar. Bu müqəddəs bayram ölkəmizdə də qeyd olunur. Ramazanın son günü müsəlmanlar fitrə verərək öz üzərlərinə düşən borcu yerinə yetirmiş olurlar. İslam dinində müqəddəs ay olan Ramazanı dünya üzrə 1,8 milyard müsəlman qeyd edir. Bu bayramın tarixi müsəlman təqvimi ilə Hicrinin 2-ci ili, miladi təqvimlə isə 623-cü ildən başlanır. İslam fəlsəfəsinə görə Ramazan ayı ən şəfaqətli və müqəddəs ay hesab edilir. Hətta onu 11 ayın sultanı da adlandırırlar. Çünki Quran-ı Kərim məhz bu ayda nazil olub. Həmin gecəyə isə Qədir və ya Əhya gecəsi də deyilir. Qafqaz Müsəlmanları İdarəsinin sədri müavini Hacı Fuad Nurullayevin sözlərinə görə Ramazan müsəlmanlar üçün mənəvi qida, ruhun paklanma ayı hesab olunur. Ramazanda sadəcə olaraq insan bütün vücudunu, ruhiyyətini və cismini elə hazırlayır ki, məsələn, dili ilə də oruç tutur, qulağı ilə də oruç tutur, məsələn, əli ilə, gözü ilə, yəni bütün bədən üzvləri ibadətdə olur, nəinki iç dünyası, daxili aləmi. Yəni insan Ramazanda bütün varlığını sağlamlaşdırır, təmizləyir, paklaşdırır. Ona görə Ramazan sözünün mənası yandırmaqla paklaşdırmaq, yandırmaqla təmizə çıxarmaq deməkdir. Oruculuğun qayəsi insanın nəfsinə güc gəlməsi, cismani yox, mənəvi qidalanmasını təmin etməkdir. Ramazan ayının sonuncu günü müsəlmanlar həm də fitrə çıxarmalıdırlar. Fitrə zəkatı şəriət qanunlarına görə bayram axşamı çıxarılmalıdır. Ondan qabaqçı heç zöhrə qədər də çıxarılması bəyənilmir. Yəni, insan salamat qalmalıdır, ailəsində olmalı. Ola bilər, mən ailə başlasam, ailəmi görürəm, kənardayam. Amma mənim boynumdadır ki, onların fitrə zəkatını çıxartmaq ailə üzvlərimin. Əgər gün batana qədər mənim ailəmə qonaq da gələnlər olsa belə, onların fitrə zəkatını çıxarılması mənim boynumda olur. Gün batana qədər. Gün batdı, şam namazı əsnasında fitrə zəkatı çıxarılır. Gün batandan sonra. İstir şam namazını qıl, ondan sonra çıxart, istir qılmamış çıxart. Ramazan ayında dil yalandan, göz və könül haramdan uzaqlaşır. Bayramınız mübarək. Fransa İnzibati Məhkəməsi bu ölkənin Arnuvil şəhəri ilə Azərbaycanın işğal altında olan Xocavənd rayonu arasında imzalanmış dostluq haqqında xartiyanı bugün ləğv edib. Fransa Məhkəməsi Ermənistanın Dağlıq Qarabağdakı separatçı rejimi legitimləşdirmək cəhdlərinə ağır zərbə vurdu. Bu ölkənin İnzibati Məhkəməsi 2018-ci il oktyabrın 22-sində imzalanmış sənədin qeyri-qanuni, heç bir hüquqi qüvvəsi olmayan və Fransanın beynəlxalq öhdəliklərinə zidd olması barədə qərar çıxarıb. Olduğu zəbi etib qərardır. Və hesab edirik ki, bu qərar 2013-cü ildən üzvbəri Fransa məhkəməsinin qəbul etdiyi ən obyektiv, ən ədalətli qərardır. Çünki həmin ildə Azərbaycan tərəfi Fransa dövlətinə, Fransa məhkəməsinə müraciət etmişdi ki, Azərbaycan işğal altında olan bəzi şəhərləri ilə Fransanın şəhərlər arasında dostluq müqaviləsinin imzalanması ilə bağlı bir kampaniya aparılır. Məqsəd isə Ermənistanın yaratdığı qondarma Dağlıq Qarabağdakı separatçı rejimin legitimliyindən ayrılmaqdır.
Millət vəkili deyir ki, dostlu müqavilələri imzalamaqla ermənilər öz məkirli siyasətini işə salmaq və Qarabağı müstəqil dövlət kimi qanunləşdirmək niyyəti güdüb. Bu, bizdə əminlik və inam hasil edir ki, analoji müqavilələrin də ləğv olunması üçün mümkün şərait yaradır. Bu, həm də Ermənistan dövlətinin işğalçılıq siyasəti və eyni zamanda onu qanunləşdirmək, işğal etdiyi ərazilərin və daha açıq desək, konkret desək, qondarma dağlı Qarabağ rejiminin beynəlxalq aləmdə tanınması, onun legitimləşdirilməsi yolunda atdığı adımların qarşısında çox ciddi sərtdir. Mühüm addımdır və hesab edir ki, bu istiqamətdə Azərbaycan diplomatiyası səylərini daha da gücləndirməlidir ki, analoji digər müqavilələr də ləğv edilsin. Xatırladaq ki, 2018-ci ilin 24 may tarixində Fransanın Xarici İşlər və Avropa üzrə Naziri ilə Daxili İşlər Naziri arasında imzalanan sənədə əsasən, yerli üzrün idarə etmə qurumları Fransa tərəfindən tanınmamış ərazi vahidlərinin separatçı qurumları ilə hər hansı şəkildə müqavilələr bağlamaq, səfərlər həyata keçirmək və birgə tədbirlər təşkil etməyi qadağan edir. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması erməni işğalı altında olan ərazilərimizdə məhv edilən tarixi, mədəni, dini irsimizlə bağlı videoçarx hazırlayaraq çağırış edib. Ermənistan ictimaiyyəti üçün erməni dilində hazırlanan videoçarxda Bakıdakı erməni kilsəsinin vəziyyəti ilə işğal altında olan ərazilərimizdəki tarixi və mədəni abidələrimizin durumu əsasında paralellər aparılıb. Vurgulanıb ki, Azərbaycan hökumətinin qərarı ilə erməni kilsəsi Azərbaycandakı tarixi abidələrin milli qeydiyyatı siyasətinə daxil edildiyi halda İşğal altında olan ərazilərdə dini abidələrimiz məhv edilir. Hayastani İrenc Zavdvats Lernayin Qarabağum Yev Haragits Darraktnerum Azərbaycan. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının sədri Tural Gəncəliyevin erməni dilində çağırış etməsinin məqsədi əcnəbi dil bilməyən ermənilər üçün də həqiqətləri göstərməkdir. Həqiqət isə torpaqlarımızı işğal etmiş ermənilərin and yeri olan bu kilsəni qorumağımız, Azərbaycandakı tarixi abidələrin qeydiyyatı siyahısına daxil etməyimizdir. Bununla biz işğal olunmuş ərazilərimizdə ermənilərin bizim tarixi, mədəni abidələrimizə olan münasibəti ilə Azərbaycanda yerləşən etnik azlıqlar, o cümlədən ermənilərə məxsus irsin necə qorunduğunu, mühafizə edildiyini göstərdik və bununla biz erməni vandalizmini, ermənilərin bizə qarşı olan irsimizə, mədəniyyətimizə, tariximizə olan münasibətini ifşa etdik. Video çarxda vurğulanır ki, Azərbaycanda əsrlərdən bəri mövcud olan multikulturalizm və tolerantlıq ənənələri xalqımızın yaşam tərzinə çevrilib. Azərbaycan dövləti belə bir addım atdığı halda Ermənistan işğal etdiyi Dağlıq Qarabağ regionu və ətraf rayonlarda xalqımıza məxsus izləri silməyə, tarixi abidələrimizi, məscidlərimizi, qəbristanlıqlarımızı məhv etməyə çalışır. Bu bir daha onu sübut etdi ki, Ermənistan müxtəlif ölkələrdən olan xarici şirkətləri həmin o təmir, dırnaqarası təmir bərpa işinə cəlb etməklə regionda məkirli bir məqsəd güdür. Dağlıq Qarabağ erməni icmasına müraciətimiz də ondan ibarətdir ki, onlar təkcə ölkəmizin torpaqlarını işğal altında saxlamırlar, eyni zamanda abidələrimizi işğal altında saxlayır və üstəlik yalan xarakterli məlumatlar təqdim edilməklə həmin o separatçı qurum öz deməli, işğal altında olan ərazisində olan insanları aldatmaqla məşğuldur. İcma sədri bir daha Qarabağda yaşayan ermənilərə səslənərək onların Azərbaycanın ərazi bütövlüyü çərçivəsində Azərbaycanlı icma ilə birgə yaşamağa dəvət edir. Nəqliyyat vasitələrinə taxoqraflar quraşdırılacaq. Məqsəd isə sərnişin daşıyan sürücülərin iş və istirahət rejiminə nəzarət təhlükəsizliyini təmin edir. Proses necə aparılacaq? Cihazdan istifadə qaydaları necədir? Bütün bu suallara əməkdaşımız Vüsalə Mustafayeva cavab verib. Oturacaq yerlərinin sayı 8-dən artıq olan avtobuslar taxoqrafla təchiz olunacaq. Əsas məqsəd ümumi istifadədə olan avtonəqliyyat vasitələri ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülərin iş və istirahət rejiminə nəzarətin təşkil edir. İlk növbədə qeyd etmək lazımdır ki, hansı nəqliyyat vasitələrinə taxoqrafların quraşdırılması həyata keçirilməlidir. Deməli, sərnişin və yük nəqliyyat vasitələri burada fərqlidir. Deməli, yük nəqliyyat vasitələrinin ümumi çəkisi 3,5 tondan artıq olan nəqliyyat vasitələri bura daxildir. Həmçinin qeyd etmək lazımdır ki, bəzi nəqliyyat vasitələrinə taxoqrafların quraşdırılması şamil olunmur. Bura taksi minik avtomobilləri daxildir
ümumi sürəti, yəni maksimal sürəti 40 kilometrdən 40 kilometr saatda artıq olmayan nəqliyyat vasitələridir. Həmçinin şəhər daxili, rayon daxili müntəzəm daşımaları həyata keçirən marşrutlardır, nəqliyyat vasitələridir. Taxoqraflar avtonəqliyyat vasitələrinin hərəkətinə, bununla yanaşı olaraq sürücülərin iş və istirahət rejiminə nəzarət edən cihazdır. Belə ki, sürücülər onlara təqdim olunan müvafiq kartı cihazı daxil etməklə avtonəqliyyat vasitələrini idarə etməlidirlər və bununla avtonəqliyyat vasitəsində baş verən bütün proseslər həm kartda, həm də taxoqrafda əks olunacaq. Taxoqraf sürətlər qutusuna birləşdirilir və nəqliyyat vasitəsinin elektrik naqillərinə birləşdirilir. Bununla da nəqliyyat vasitəsinin neçə saat idarə olunmasına, hansı sürətlə hərəkət etməsinə nəzarət etmək mümkündür. Taxoqraflar quraşdırılan nəqliyyat vasitələrində baş verən bütün proseslərin ümumi icmalı cihazın və kartın yaddaşından bir il silinməyəcək. Beləliklə də sürücülərin iş və istirahət rejimi nəzarət altında olacaq. Üsalə Mustafayeva, Ramin İsmailov. Son illər paytaxt və ölkə yollarında bir sıra kompleks tədbirlər həyata keçirilir. Dövlət proqramına uyğun olaraq görülən işlər 2023-cü ilə kimi davam etdiriləcək. Məqsəd, yol və magistralların genişləndirilməsi, təhlükəsiz və rahat yolların təmin edilməsidir. İyun ayının birində gördüyünüz bu məkanda iki nəfərin həyatına son qoyan dəhşətli avtoqəza baş verib. Belə ki, idarə etməni itirən sürücü avtomobili yoldan dərəyə yuvarlayıb və nəticədə həm özünün, həm də yanındakı sərnişinin həyatına son qoyub. İlk baxışdan hadisənin baş verməsində əsas səbəblərdən biri kimi onu göstərmək olar ki, yolun kənarında beton yaxud dəmir sədd yoxdur. 2019-2023-cü illəri əhatə edən dövlət proqramına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi kompleks tədbirlər həyata keçirir. Paytaxt ərazisində 11, respublika əhəmiyyətli və kəndlərarası yollarda isə daxili investisiya hesabına 39, ümumilikdə 50 layihənin icrası davam etdirilir. Əlavə olaraq 5 magistral yolda genişləndirmə və tikinti işləri aparılır. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəflinin sözlərinə görə, paytaxt və respublika ərazisində əksər magistral yolların kənarlarına dəmir və beton sədd çəkilib. Yeni tikilən Ələt-Astara istiqamətində yeni magistralımız var ki, onun hər iki tərəfi artıq çəpərlənib, mühafizə zolağı olaraq, həm də sürətli avtobandır, magistral yoldur, orada kənar müdaxilə tam olaraq qarşısı alınmalıdır. Rusiya sərhədi istiqaməti yeni yolun inşası aparılır, onun da çəpərlənməsi tam olaraq nəzərdə tutulub və artıq cənubdan şimala istiqamətlənəndə tam yollarımız, magistral yolumuz çəpərlən hasarlanmış olacaq, çəpərlənəcək daha doğrusu və növbəti etapda biz planlaşdırırıq Bakı, Qazax, Gürcüstan sərhədi istiqamətində yolun kənarlarının, mühafizə zolaqlarının hasarlanması, yəni çəpərə alınması xüsusi dəmirlər vasitəsindən və digər avtomobil yollarında magistral yollarımız var, respublika əhəmiyyətli yollarımızda da mühafizə zolaqlarının qorunması məqsədi ilə bu işlər həyata keçirilir. Yollarda qeydə alınan qəzalar çox zaman insan itkisi ilə nəticələnir. Buna sürət həddinin aşılması, ehtiyatsızlıq və ya qismət də demək olar. Amma hər halda biraz diqqət və məsuliyyətlə yanaşıldıqda yollar bizi ölümə yox, sağlam məqsədlərimizə doğru apara bilər. Ən sevdiyimiz mövsümdəyik. Yay gəzmək, istirahat etmək, doyunca əylənmək üçün əvəzsiz fəsildir. Lakin qan qaraldan, daha doğrusu qan içən bir məqam var, ağcaqanadlar. Çox vaxt ciddi qəbul etmədiyimiz ağcaqanad işləməsi ağır fəsadlar verə bilər. Axı onlar malariya xəstəliyinin yayılmasının əsas baiskarlarıdır. Heç bir peyvəndə olmayan və sürətlə yayıla bilən malariya xəstəliyinin yaradıcısı ağcaqanadlardır. Qanla təmasdan yoluxa bilən bu xəstəliyin Respublikamızda ən böyük epidemiyası ötən əsrin 90-cı illərində baş verib. Lakin kompleks tədbirlər nəticəsində 2012-ci ildən bugünədək bu xəstəliyə yoluxma halı qeydə alınmayıb. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Süleyman Məmmədovun sözlərinə görə, xəstəliyin yoluxması üçün iyun-oktyabr ayları daha təhlükəli hesab olunur. Malariyanı keçirdən ağcaqanadlar heç də çirkli sularda, çirkab sularda, zirzəmi sularında artıq çoxalmırlar. Onlar yalnız şirin su hövzələrində artıq çoxalırlar. Ancaq digər ağcaqanadlar həm çirkab sularında, həm zirzəmi sularında artıq çoxala bilirlər. Müsahibimiz onu da əlavə etdi ki, xəstəliyin ilkin əlamətləri üşütmə, titrətmə və tərləmədir. Bu hal bir neçə saat davam edə bilər. Əgər vətəndaş özündə bu halları aşkarlayırsa,
mütləq həkimə müraciət etməlidir. Nəzərə almaq lazımdır ki, malyariya üçün spesifik olan dərmanlar apteklərdə satılmır və xüsusi icazə ilə verilir. Bu xəstəlik bizim respublika üçün xarakterik deyil. Bizim respublika üçün xarakterik olan malyariya, üç günlük malyariya adlanır. Hansı ki, bu əlamətlərindən də fərqləndirmək mümkündür. Tropik malyariyada tutmalar hər gündə baş verir, bəzəncə gün ərzində, sütkə ərzində 2 dəfə, 3 dəfə tuta bilir. Lakin 3 günlük malariya isə adından məlumdur ki, demək bir gün, birinci gün tutaq ki, tutma oldu, ikinci gün fasilə, üçüncü gün yenə tutur. Demək bu, malariyanın, bizdə olan malariyanın xarakterik əlamətdir. Xəstəlikdən qorunmağın başlıca şərti ağcaqanadlardan qorunmaqdır. İlk olaraq onların evə daxil olmasını əngəlləmək, daxil olduqları təqdirdə isə onları məhv edəcək dərman vasitələrdən istifadə etmək lazımdır. Maya İmran, Xəyyam Nizamioğlu. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur. 1 avro 1 manat 91 qəpiyə, 1 ingilis funtu 2 manat 15 qəpiyə, 1 türk lirəsi 29 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azerlite markalı neftin 1 barel 64 dollar 32 sentə, qızılın 1 unsiyası 2249 manat 25 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 6 qəpiyədir. Qoç, birgə fəaliyyət və biznesin genişləndirilməsi üçün yaxşı zaman deyil. Vacib görüşləri, dəyərli alqı-satqını başqa günə təyin edin. Gündəlik qayğılar vaxtınızı alacaq, plandan kənar xərclər istisna deyil. Günün sonunda baş ağrılarından əziyyət çəkə bilərsiniz. Buğa, əzimkar olsanız, ən çətin problemlərin də öhdəsindən gələcəksiniz. Dəyər verdiyiniz insanlarla qarşılıqlı etibara əsaslanan münasibətlər qurun. Yersiz qısqançlıqlar, şübhələr və ittihamlar münasibətlərə zərər verə bilər. Əkizlər, krediti və ya borcu olan bu bürcün nümayəndələri maliyyə öhdəliklərinə qarşı məsuliyyətli olmalıdır. Plandan kənar alış-verişləri təxirə salın. Günün ikinci yarısı işgüzarlıq baxımından daha məhsuldar olacaq. Soyuq dəymələrdən özünüzü gözləyin. Xərçəng, işgüzar yönümlü məsələləri bugünə təyin etmək məsləhət deyil. Adi qayğıların və gündəlik işlərin görülməsi üçün əlverişli zamandır. Tərəfdaşlar və ya yaxınlardan kiminsə maraqlarınıza zid hərəkəti gərginlik yaradacaq. Əsəblərinizə hakim olmağa çalışın. Şir, xırda çətinliklər sizi ruhdan salmasın. Bütün məsələlərdə rəqibləri qabaqlamaq üçün yollar arayın. Axşama doğru fəaliyyət müstəvisində və ya məişət məsələlərində qəti qərar tələb edən məsələlər olacaq. Yüklü maliyyə tələbi olacağı da istisna deyil. Qız, baş verən hadisələr sizdən əqli və fiziki aktivlik tələb edir. Bugün müzakirələr və fikir mübadiləsinə üstünlük verin. Bilmədiyiniz mövzularla bağlı həmkarlarınızın iradlarını ciddi qəbul edin. Alış-veriş üçün münasib gün deyil. Axşam saatlarında yorğunluq, halsızlıq hiss edəcəksiniz. Tərəzi, çalışdığınız kollektivdə mövqelərinizi möhkəmləndirə bilərsiniz. Zihni əmək sayəsində çalışanlarda karyera yüksəlişi gözlənilir. Günün ikinci yarısında dəyər verdiyiniz insanın tələb və iradlarını nəzərə alın. Bu bürcün nümayəndələrinə sağlam yuxu rejiminə riayət etmək məsləhət görülür. Əqrəb, əsəblərin tarıma çəkilməsini vəd edən gündür. Uğursuz situasiya problemlərin sayını artıracaq. Bunun müvəqqəti olduğunu düşünün. Aqressiv və əsəbi şəkildə dediyiniz sözlər kiminsə xətrinə dəyə bilər. Səbəbsiz yerə mübahisə etməyin. Oxatan, ən kiçik səhvin belə böyük fəsadları ola bilər. Maliyyə məsələlərində risk etməyin. Şübhəli əməliyyatlara qatılmaq büdcə zərəri ilə nəticələnəcək. Günün ikinci yarısında əmək kollektivində haqqınızda şayələr yayıla bilər. Danışıq və müzakirələrlə bu vəziyyətə aydınlıq gətirməyə çalışın. Oğlaq, uğurlu gündür. Qərar qəbul edərkən təcrübənizə güvənin. Bacardığınız qədər mübahisəli vəziyyətlərə qoşulmayın. Həddindən artıq emosionallıq əhvalınıza və işgüzar imicinizə mənfi təsir edə bilər. Axşam saatlarında ailəvi istirahət edin. Dolça, günün ilk saatlarından etibarən hadisələrin intensivliyi artacaq. Mühüm məsələlərin həllini gecikdirməyin. Bəzi məqamlarda lider mövqeyi tutmalı, ətrafınızdakı insanları arxanızca aparmalısınız. Dedikodular və haqqınızda işitdiyiniz sözlərə əhəmiyyət verməyin. Balıqlar, təcrübəsiz insanlara güvənməyin. Miqyasından asılı olmayaraq heç bir təklifi araşdırmadan qəbul etməyin. Zərər çəkən tərəf olmaq ehtimalınız var. Gün ərzində uzun zamandır gözlədiyiniz məsələ ilə bağlı xəbər sizi sevindirəcək.
ATV Səhərin daimi izləyicilərinin sevərək izlədiyi daha bir rubrikamız var. Artıq bəllidir ki, söhbət təqvimdən gedir. Tarixin bugünü təqvimdə necə əks olunub? Daha doğrusu bu günün yaddaşında əsrlərin hansı izləri var? Hansı kəşflər, hansı əhəmiyyətli hadisələr baş verib? Görək bu günün özünü məxsus hadisələri hansılardır? Prezident İlham Əliyevin 2014-cü il 14 may tarixli sərəncamı ilə hər il iyunun 5-i su təsərrüfatı və meliorasiya işçiləri günü kimi qeyd olunur. Respublikada su ehtiyatlarının idarə olunması, istifadəsi və mühafizəsi məhz bu peşə sahiblərinin üzərinə düşür. Bugün ölkəmizdə həm də Ramazan bayramı qeyd olunur. Ramazan ayı insanlara iradəsini, dözümlüyünü yoxlamaq imkanı verir. Onları humanist və yardımsevər olmağa çağırır. 1883-cü il iyunun 5-i qərbdən şərqə ilk dəmir yolu xəttinin açılması ilə yadda qalıb. İlk sərnişinlər isə Parisdən İstanbula yola düşüb. 1940-cı ilin bugünü nəqliyyatla bağlı daha bir yeniliklə əlamətdar olub. Belə ki, Amerikada sintetik rezindən hazırlanan ilk avtomobil təkərləri sürücülərin ixtiyarına verilib. 5 iyun Ümumdünya Ətraf Mühit günüdür. 1972-ci ildən BMT-nin qərarı ilə təqvimə daxil olan bugün ətraf mühitin qorunması, ictimaiyyətin diqqətinin ekoloji problemlərin həllinə yönəldilməsi, əhalinin təbiətin qorunmasına cəlb olunması məqsədi daşıyır. 1981-ci ilin bugünü tibb sahəsində daha bir yenilik də yadda qalıb. Amerikada fəaliyyət göstərən səhiyyə mərkəzlərində yeni bir xəstəlik qeydə alındığı elan edilib və bu xəstəlik sonradan qiç, yəni qazanılan immun çatışmazlığı sindrom adlandırılıb. 5 iyun Azərbaycan poeziyasının görkəmli nümayəndəsi Mikayıl Müşfiqin doğum günüdür. 1908-ci ildə anadan olan Müşfiq çox gənc yaşlarından yaradıcılığa başlayıb. Küləklər adlı ilk kitabı 1930-cu ildə işıq üzü görüb. Cəmi 7 il yaradıcılıqla məşğul olan Mikayıl Müşfiqin əsərləri günün səsləri, vuruşmalar, buruqlar arasında kimi şiir külliyyatlarında toplanıb. Onun ana, sevgilər, maralım yenə o bağ olaydı. Oxutar şiirlərinin poeziyamızda xüsusi yeri var. Şiirlərində milli şuur və vətənpərvərlik duyğusunu tərənnüm edən şairdən o illərin repressiyası yan keçməyib. Həbs edilən Mikayıl Müşfiq 1938-ci il yanvarın 6-sında Nargin adasında qətlə yetirilib. Yenə o bağ olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham, yazaydım səhər, axşam. 1941-ci il iyunun 5-də teatr və kino aktyoru, əməkdar artist Hamlet Xanızadə anadan olub. Akademik dram teatrında fəaliyyət göstərən Hamlet Xanızadə Dəli Yığıncağı, İblis, Ölülər, Topal Teymur kimi tamaşa və teletamaşalarda xarakterik obrazların yaradıcısı kimi tanınıb. Onun rol aldığı Axırıncı Aşırım, Arxadan Vurulan Zərbə, Babək, İstintaq davam edir. 7 Oğuz Dərəm, Yenilməz Batalyon ekran əsərləri milli kino inciləri sırasındadır. Məsləhət görürlər ki, danışıq aparmaq üçün Qarabağlara adam göndərək. Kərbəlayının yanına? Bəli. Axı, niyə? Düşmənə o yerdə rəhm eləyərlər ki, yolumuz üstündən gəl olmasın. 1939-cu il iyunun 5-də şair, dramaturg, publisist Vaqif Səmədoğlu, görkəmli şairimiz Səməd Vurğunun ailəsində dünyaya göz açıb. Ədib sərbəst vəznin mahir ustası olmaqla yanaşı gözəl dramaturg və ssenarist olub. Yaşlı inəkli adam, Bəxt üzüyü, Qətil günü kimi filmlər Vaqif Səmədoğlunun ssenarisi əsasında çəkilib. Bəli, əziz tamaşaçılarımız, bugün bayram günüdür və bugün dünya müsəlmanları Ramazan bayramını qeyd edirlər. İslam fəlsəfəsində Ramazana çox böyük dəyər verilir. Ramazanın qayəsi, məramı nədən ibarətdir? Onun insanlara aşıladığı dəyər hansıdır? Mövzumuzu ilahiyyatçı İçəri Şəhər Cümə Məscidində Axundu Hacı Surxay Məmmədli ilə müzakirə edəcək. Sabahınız xeyir olsun, bayramınız mübarək olsun. Bayramınız mübarək olsun. Mən də Azərbaycan xalqını və dünya müsəlmanlarını təbrik edirəm. Və nə yaxşı ki, bugün bayramdır və bir daha bütün insanları səmimi qəlbdən təbrik edirəm. Hər bir insanların nə arzu istəkləri varsa Allah təala həyata keçirtsin. Dualar bugün qəbul olan gündür. İslam cəhətdən yanaşanda görürük ki, ümumiyyətlə Ramazan ayı çox müqəddəs, müsəlmanlar tərəfindən müqəddəs ay kimi qəbul olunur. Və ilk olaraq elə başlamaq istərdik ki, Ramazan ayını digər aylardan fərqləndirən cəhətlərindən. İlk öncə qeyd edeyim ki, yeganə olaraq Allah təala Quran-ı Kərimdə Ramazan ayını Quran-ı Kərimdə qeyd eləyir.
heç bir adlar yoxdur Quran-ı Kərimdə, ayların adları yoxdur. Məhz Ramazan sözü var. Ramazan bildiyimiz kimi yanmaq və yandırmaq mənasındadır. Bunu hər zaman biz qeyd edirik. Yəni 11 ay insan günah edir və günahı məhz bu Ramazanda yandırır. Hər zaman qeyd edirik ki, Ramazan tək burada ac qalmaq deyil, mədəmizin boş qalması deyil. Allah təala bizim ruhumuzu bizdən istəyir. Yəni ruhumuzun inkişafı, ruhumuzun təkamülliyi. Və bütünlükdə Ramazan ayı insanların həm cismini, həm ruhunu saflaşdırır və insanlara bir mənəvi dəyər verir. Ramazan eyni zamanda kasıbla varlığının bərabərliyini insanlara izah edir. Yəni insan ac olduğu zaman insan hiss eləyir ki, acılar necə ola bilər, acılar necə yaşaya bilər, o duyğusallığı insanlarda yaşadır. Və Ramazan ayını mən 3 hissəyə bölmək istəyərdim. Ramazan ayının əvvəli mərhəmətdir, ortası əffidir, bağışlanma, sonu isə cəhənnəm odundan qurtuluş deməkdir. Təsəvvür eləyin, bu bir ay boyunca insan 11 ay günah etdiyi zaman sonda Allah təala insanlara buyurur ki, ruhunla gəl, cisminlə yox. Və Allah təala insanları bu ayda o qədər yüksək səviyyə qaldırır ki, Allah təala buyurur ki, orucluq mənim ayımdır. Hər kim bu ayda mənə qonaq gələrsə, onun mükafatını mən verəcəm. Siz təsəvvür eləyin, bütünlükdə mənəvi dolu olan bir ay, mənəviyyatla bağlı olan bir ay, eyni zamanda Quran-ı Kərimin nazil olunmasıdır. Yəni, Quran-ı Kərim bəşəriyyətə bütün o stereotiplər, qara düşüncəli, təfəkkürlü insanların yeni bir həyata gəlişi, yeni bir sivilizasiyanın ortaya gəlişini məhz Ramazan və Quran bizə anladır. Quran eyni zamanda bir paylaşmadır, bir sosial yardımlaşmadır. İmam Əlinin bir gözəl sözü var. Özü tox olub, qonşusu ac olan məndən deyil. Təsəvvür eləyin, bu ruhu yəni insanda deməli gücləndirir, ruhu yəni gücləndirir. Və bu baxımdan Ramazan dərdlilərin yanında olmaqdır, möhtacların yanında olmaqdır. Təsəvvür eləyin, bu günləri bayrama təsadüf elədi, yəni fitrə bayramı. Fitrə bayramı nədir? Fitrə bayramı Ramazan bitəndən sonra Şavval ayının biri, yəni bugün birdir, bu fitrə bayramı qeyd olunur. Bayram çox möhtəşəm bir anlayışdır. Bayram dediyimiz zaman, hər zaman mən bunu qeyd edirəm, yediyimiz zaman deyil, yedirdiyimiz zaman, sevdiyimiz zaman deyil, sevindirdiyimiz zaman, geyindiyimiz zaman deyil, geyindirdiyimiz zaman bayram bayram olur. Yəni, çox gözəl qeyd etdiniz. Bax, elə həmin məqamda fitrə məsələsində istədik bir qədər geniş danışaq. Ümumiyyətlə, fitrə nə qədər olmalıdır? Bu necə tənzimlənir? Müxtəlif fikirdə əsaslar, amma bu necə tənzimlənməlidir? Bilirsiniz, ilk öncə mən bunu qeyd edeyim ki, Qafqaz Müsəlmanlar İdarəsi hər zaman Ramazan öncəsi xüsusi bir konferans, bir qurultay, bir toplantı keçirdir. Orada bir neçə məsələləri şəffaflandırılır. Yəni, orada şəffaflandırıcı birinci məsələ ayın görünməsi və ayın bitməsi və orada bütünlükdə detallarla hamısı, bilirsiniz, Şamaxı Astrofizik Rəsadxanasında elmi məsələlərin müzakirəsidir. Yəni, iftarın, imsakın, sahurun haçan olması bir daha elmi araşdırmalar orada müzakirə olunur Qafqaz Müsəlmanlar İdarəsində. İkinci də, Ramazan bitdiyi zaman, yəni bugün bayram olduğu zaman fitrə zəkatını necə verə bilərik və hansı formada verə bilərik. Yəni, illər dəyişilir, şuurlar dəyişilir, düşüncələr dəyişir. Yəni, bu günləri şəriət baxımı ilə təbii ki, qeyd olunur, 3 kilo buğdadır, arpadır, xurmadır, kişmişdir, un məmulatlarını qeyd olunur. Amma bugün qara bazarı götürək, bir xurmanın kilosu 25 manat civarında da ola bilir. Bə. Yəni, heç şübhəsiz. Elə xurmalar var 2 manatlıqdır, elə xurma var 25 manatlıqdır. Burada tənzimləmə nədir? 5-10 manat civarında bugün hər hansı bir insan fitrə zəkatını çıxarda bilər. Yəni, bu minimum bir həddir. Amma ola bilər ki, bir insan maksimum bir həddə ola bilər 50 manat adam başına çıxartsın. Yəni, nə deməkdir? Burada 5-10 manat civarından 50 manat civarına qədər, burada qara bazarda onun qiyməti də artıq bəllidir, buğdanın da qiyməti bəllidir və biz bugün fitrə zəkatını yüksək bir qiymətlə imkanımız varsa götürək. Bu günləri fitrə zəkatı əgər 40 manat, 50 manat və yaxud da 10 manat civarında ailə başına çıxardılırsa, bu bizim birlik qarantımız deməkdir. Malımızın, canımızın, övladımızın, həyatımızın, məmləkətimizin qarantı deməkdir. Yəni, bunu ilə insan özünü sığortalayır bir məna olaraq. Və digər halda
Şəriət bugün nə istəyir bizdən? Yəni, artıq bilirsiniz, Əjdər bəy məscidində, Təzəpirdə və eyni zamanda mənim xidmət etdiyim İçəri Şəhər Cümə məscidində biz 9-da artıq bayram namazına artıq qərar verdik bir neçə gün bundan öncə. İnsanlar bir araya gəlir və biz namaz qılandan sonra fitrə zəkatını çıxardırıq. Fitrə zəkatı da ehtiyacı olan insanlar gəlirlər. Hətta bir paylaşma ayı olduğu, paylaşma günü olduğuna görə bəzən insanlar möhtaclığını hiss eləyə bilmir. Biz onları anlaya bilirik və onlar bizim nəzərimizdə, düşüncələrimizdə ehtiyaclı kimidir və biz onlara gizli şəkildə o ehtiyaclı olan insanların fitrə zəkatını verə bilirik. Bəzən insanlarda bir çaşqınlıq yaranır. Deyirlər ki, sədəqə və fitrə. Sədəqə ayrı bir şeydir. Fitrə zəkatı vacibdir. Baxın, bir neçə dəqiqədən sonra biz bayram namazı qılacaq. Bayram namazı vacib deyil. Vacib deyil. Yəni, bu ayda xüsusilə bayram namazının qılınması çox böyük sünnət, müstəhəb, təkid olunur ki, qılınsın. Amma fitrə zəkatı vacibdir. Önəmli burasındadır. Deməli, fitrə zəkatı namazdan da, yəni bizim bugün qıldığımız namazdan da daha öncə bizə vacibdir. Nə üçün? Ona görə ki, bizim ehtiyaclı olan insanların qoy süfrələri zəngin olsun, qoy onlar bu bayramı bayramlaşsınlar. Bayram anlayışında mən sözü yoxdur. Ümumiyyətlə bilirsiniz ki, bəli, bölüşmə var. Dinimiz özü biz fəlsəfəsini anladır. Yəni, İslam bugün mən belə bir anlayışı yoxdur. Quran-ı Kərimin ümumiyyətlə bayramla bağlı, insanlıqla bağlı, dini aspektlə bağlı iki cümləsini burada mən qeyd etmək istəyirəm. Yəni, iki cümlədə, iki ayədə mən fikirlərimi hamısını toplum şəkildə qeyd etmək istəyirəm. Allah Quran-ı Kərimdə Şəms surəsinin 9 və 10-cu ayəsində buyurur, özünü günahlardan təmizləyən insanlar mütləq nicat tapacaq, özünü günahlara salan insanlar ziyanda olacaq. Təsəvvür edin, burada iki dənə əsas amil var. Özünü günahların içində batıran insanlar, günahın girdabına girən insanlar özlərin günaha və bəlaya aparacaqlar, ziyana uğrayacaqlar. Yaxşı işlər görən insanlar, xeyr və savab işlər görən insanlar mükafat qazanacaqlar. Bu, bizim dinimizin göstəricisidir. Bu, dinin mahiyyətidir. Yəni, bugün fitrə zəkatında paylaşmanın əsas aspekt, ümumi nəzəri insanların bir araya gəlməsi, ehtiyacların anlamalı və həm dərd deməkdir bu Ramazan, bayram həm fikir deməkdir, bölüşmə deməkdir, sosial yardımlaşma deməkdir və bunun fonunda da gün ərzində nə qədər çalışdığımız qədər, gün ortaya qədər biz bu fitrə zəkatını verməliyik və insanlar da sevinməlidir. Onlar da öz ailəsi ilə, balaları ilə bir yerdə yığışıb bir süfrə arxasında onlar qida qəbul etməlidir. Və fürsətdən istifadə edərək bir şey də qeyd edim ki, küslülər barışmalıdır. Bizdə bugün pozitiv bir əhval ruhu olmalıdır. Ramazan yalnız və yalnız bizə bunu aşılayır. Küslülərin barışması, möhtacların yanında olmaq, valideynləri ziyarət etmək, hətta hədislərdə çox böyük savabı var. Günahlarımızın bağışlanması üçün ən böyük fürsət dünyadan gedənlərimizin qəbirlərini gedib ziyarət edin. Çünki burada cismi və bir mənəvi fəlsəfə var. Ona görə bu bayram çox bir böyük bayramdır. Hər zaman qeyd edirəm ki, ömrü Ramazan olanın sonu bayram olar deyirlər. Yaxşı bir məqama toxunduq. İndi əslində biraz çətindir bizim qarşı tərəfi seçməyimiz necə? Yəni biz fitrəni çıxarmışıq. Biləcəyimiz tərəfi necə bəlli eləyir? Çünki bu ailədə məvacib heç mi daxil olmamalıdır? Yəni hansı, bəlkə hər hansısa bir xəstəliyi var bu ailədə müalicə etdirmək imkanları yoxdur. Yəni bunu necə təyin edə bilərik? Qısaca olaraq. Qısa olaraq fikrimi qeyd edeyim. Ümumiyyətlə burada bir balans yoxdur. Yəni balansı qorumaq insanın öz şuurundan asılıdır. Mən fikirləşirəm ki, bu günləri mənim ailəmdə və mənim qonşumda bir ehtiyaclı var, xəstə varsa, o xəstəyə həmən ayırdığımız imkan dairəsində pulu yardım ediriksə, ondan böyük savab ola bilməz. Ondan, yəni, böyük bir xoşbəxtlik ola bilməz. Nə xoş bizim halımıza ki, biz qonşumuzu, dostumuzu, yaxınımızı, əzizimizi biz ilk öncə anırıq, yada salırıq, həmən o fitrə zəkatını da məhz onlara veririk. Yəni, bu özü bir, yenə də qeyd edirəm, bir paylaşmadır. Yəni, biz kənarda bir şəxsi axtarmayaq, öz doğmalarımızı axtaraq, fitrə zəkatı yaxınlara düşür. Yəni bunu da elə bir şəkildə vermək lazımdır ki,
tərəfi utandırmamaq şərtilə. Əgər bu gün utanırsa, baş aşağı gətirən bir şey varsa, bunu mən fitrət zəkatı adı ilə sənə verirəmsə, əslində bu yol verilməzdir. Buna görə keçmişdə bəzən elə o hazır o belə deyək də hədiyyələri falan qapıya qoyub gedirlər. Heç kimin qoyduğu da bəlli olmurdu. Bəli, bəli. Bu bizim dinin göstəricisidir. Təbii siz də qeyd etdiniz. Bir qısaca cavab istəyirəm. Bayram namazında hansı dualar oxunmalıdır? Qısaca olaraq. Bayram namazının xüsusi olaraq zikir və dualar var. Peyğəmbərin hədisi var ki, evdən çıxıb məscidə gedənə qədər gözəl sözlər deyin, Allahu Əkbər deyin, La ilahə illallah deyin. Bu günləri ən böyük zikir La ilahə illallahdır. Niyə? Çünki qəlbin zikridir. Təşəkkür edirik sizə. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Bayramınız mübarək olsun. Sizin də bayramınız mübarək olsun və bütünlükdə bir daha Allah nəsib etsin. Bu bayramı inşallah biz Qarabağda, Şuşamızda keçirdik inşallah. Amin, inşallah. Təşəkkür edirəm sizə. Əziz dostlar, qısa aramız olacaq, hava məlumatı olacaq və dərhal sonra yenidən ATV Səhər öz işini davam etdirəcək. Baxdıqca baxılan ATV-də hava məlumatına baxırsınız. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeoroloji Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugün olan hava məlumatını diqqətinizə çatdırıram. Ordubad, Culfa, Naxçıvan, Şahbuz və Şərurda havanın temperaturu gündüz saatlarında 30-32, gecə 20-16 dərəcə olacaq. Bu ərazilərdə yağmursuz hava gözlənilir. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər və Daşkəsən-Gədəbəydə havanın temperaturu gündüz saatlarında 19-24, gecə 16-11 dərəcə arası dəyişəcəyi bildirilir. Qərb bölgəsində yağmursuz hava hökm sürəcək. Qazax, Tovuz, Şəmkir, Göygöl, Göranboy, Ağdam, Füzuli, Cəbrayıl bölgəsinin hava durumuna gəlincə, burada hərarət gündüz saatlarında 32-34, gecə 19-16 dərəcə olacaq. Balakənd, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayılı, Axsu bölgələrində temperaturun gündüz saatlarında 27-29, gecə 17-15 dərəcə arası dəyişəcəyi bildirilir. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızı, Şamaxıda havanın temperaturu gündüz saatlarında 20-30, gecə 18-12 dərəcə olacaq. Mərkəzi Aran bölgəsində də yağmursuz hava hökm sürəcək. Mingəçevir, Biləsuvar, Ağdaş, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi, Kürdəmir. Bu ərazilərimizdə havanın hərarəti gündüz 32-34, gecə 21-17 dərəcə arası dəyişəcəyi gözlənilir. Mastallı, Lənkəran, Astara, Lerik, Yardımlıda havanın temperaturu gündüz saatlarında 22-32, gecə 20-12 dərəcə olacaq. Gəncədə yağmursuz hava gözlənilir. Havanın hərarəti gündüz 33, gecə 18 dərəcə olacaq. Bakı və Abşeron yarımadasında havanın temperatur göstəricisi Sumqayıtda gündüz 35, gecə 24 dərəcə olacaq. Bakıda yağmursuz hava gözlənilir. Cənub qərb küləyi əsəcək. Havanın hərarəti gündüz 34, gecə 23 dərəcəyə çatacaq. Hava haqqında məlumat izlədiniz. Hələlik. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur. 1 avro 1 manat 91 qəpiyə, 1 ingilis funtu 2 manat 15 qəpiyə, 1 türk lirəsi 29 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 barel 64 dollar 32 sentə, qızılın 1 unsiyası 2249 manat 25 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 6 qəpiyədir. ATV Səhər davam edir, əziz tamaşaçılar. Azərbaycan Dövlət Akademik Musiqili Teatrı Ramazan Bayramı münasibətlə geniş heyətlə Qəbələdə qastrol səfərindədirlər. ATV Səhərin əməkdaşı Əli Novruzəliyev də heyətlə birgə Qəbələdədir və tamaşa qabağı aktyorların təəssüratı öyrənib. Gəlin, birlikdə izləyək. Müzik
Sabahınız xeyir olsun ATV səhər tamaşaçıları. Azərbaycan Dövlət Akademik Musiqli Teatrı ilə Qəbələyə qastrol səfərinə yola çıxmışıq. Qəbələdə Afaq xanım Bəşir qızı sevərləri möhtəşəm bir tamaşa gözləyir. Amma tamaşa başlamazdan öncə istərdik ki, aktyorlarımızın fikirlərini alaq. Rəsmi xanım, istərdim qısaca olaraq rolunuzdan danışasınız, çox açmayaq. Amma qısaca olaraq danışın ki, necə obrazı, mənfidir, müsbətdir? Yox, mənim obrazım burada çox böyük obraz deyil. Mən Afaq xanımın bir qudasını oynayıram burada. Balaca olsa da maraqlı bir obrazdır. Girişim belədir ki, anam gözəl bir paltarı qoyub divanın üstünə. Görəndə deyirəm, wow, mamulya, nə gözəl paltardır. Mamulya, toçna, sabahki toyda sən bu paltarda düşmənlərimin gözünü çıxardacaqsan. Bugün axşam Qəbələdə xalq artisti Afaq Bəşir qızının iştirakı ilə Əli Səmədlinin Toya Bir Gün Qalmış adlı iki hissəli komediyası səhnələşdiriləcək. Tamaşada xalq artisti ilə yanaşı teatrın sevimli aktyorları əməkdar artist Ələkbər Əliyev, aktyorlar Möylə Mirzəliyev, Məhərrəm Qurbanov, Ağaxan Şərifov, Rəsmiyyə Nurməmmədova, Gülcahan Salamova və digərləri çıxış edəcəklər. Uzun illərdir Afaq Bəşir qızı ilə teatrda tərəf müqabili olan əməkdar artist Ələkbər Əliyev deyir ki, xalq artisti ilə bir səhnəni bölüşmək həm asandır, həm də ki məsuliyyətli. Afaq xanımla tərəf müqabili olmaq, oynamaq həddindən artıq asandır. Rahat da oynamaq. Amma xasiyyəti də çox ciddidir, çox tələbkardır. Bu da ümumi işin xeyrinədir. Toya Bir Gün Qalmış tamaşası axşam saat 7-də Qəbələ Konqres Mərkəzində nümayiş olunacaq. Əli Novruzəliyev, Ramin İsmailov, Jalə Həsənli xüsusi olaraq ATV Səhər üçün. Belarusun paytaxtı Minskdə keçiriləcək 2-ci Avropa oyunlarının başlanmasına sayılı günlər qalıb. Bakıda baş tutan ilk Avropa oyunlarında ümumi medal sayında 2-ci olan komandamız növbəti yarışa da böyük heyətlə yollanacaq. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə ATV Səhər açıqlamasında bildirib ki, ölkəmiz bu yarışda ənənəvi idman növləri ilə yanaşı yeni idman növlərində də gücünü sınayacaq. Biz böyük komanda ilə bu Avropa oyunlarında iştirak edəcəyik. Bizim güləşçilərimiz də, cüdoçularımız da, karateçilərimiz də, yəni bütün idman növlərində biz bu Rusiyada iştirak etməyə çalışacaq və bu bizim üçün Olimpiya qabağı, Tokio Olimpiyadası qabağı əsas sınaq yarışlarından biri olacaq. Eyni zamanda orada lisensiya xarakterli də bəzi idman növlərində lisensiyalarda olacaq, yəni oynanılacaq. Minskdə keçirilən Avropa oyunlarında biz təkcə bu ənənəvi idman növlərimizdə deyil, həm gimnastikada, həm velosiped yarışlarında, hətta badminton yarışında da iştirak edirik. Yəni bu idman növlərində bizdə son vaxtlar inkişaf edir. ATV Səhər davam edir. Gimnastika üzrə milli komandamızın təmsilçiləri bütün yarışlarda olduğu kimi bu dəfə də qarşılarına medal qazanmaq və bayrağımızı ucaltmağı hədəf qoyublar. Bəs görəsən, gimnastlarımız yarışa necə hazırlaşırlar? Bunu studiyamızın qonaqlarına öyrənəcəyik. Əziz dostlar, akrobatiya gimnastika üzrə yığma komandanın baş məşqçisi İradə Qurbanova bizimlə də eyni zamanda efirimizə o tək gəlməyib. Gimnastlarımız Abdullah Əlməşayxı və Ruhidil Qurbanlı da bizim studiyamızın qonağıdır. Sabahınız xeyir olsun. Xoş gördük. Necəsiniz? İlk olaraq söhbətə Avropa oyunlarına başlayaq. Çünki qarşıda ikinci Avropa oyunları olacaq. Belarus paytaxtı Minskdə bizim üçün çox önəmli yarış. Çünki birinci Avropa oyunları Bakıdan oldu. Bakıdan başladı bu tarix. Necə gedir hazırlıq? Demək olar ki, hazırlıq yaxşı gedir. Olur balaca problemlərimiz, hansı o həyatla bağlı. Normaldır. O normaldır. Biz çalışacaq ki, bu yarışda yaxşı çıxış eləyək, həmişəki kimi. Məncə, hər iş yaxşı olacaq. Pozitiv hazırlaşırıq. Pozitiv hazırlaşırıq. Psixoloji hazırıq ki, qalib olacaq. Komanda. Əsas yaxşı çıxış eləməkdir. Orada həkimlər qərara gəlirlər, biz hansı yerlərə layiqıq. Amma biz hazırıq. Olan kimi, yəni yekun qərarı, çünki hakimlər qiymətləndir. Ümumiyyətlə, komandamız gimnastlar nə vaxt yola düşəcək? Tarixlər bəllidir mi? Bəllidir. Ayında 19-u yola çıxırıq inşallah. Və ilk yarışlar sırasında belə cüdoçu yarışı gimnastikada 22-si deyəsən başlayır. 21-i. 21-də yarışlar başlayır. Akrobatika, bədii gimnastikada biz bir yerdə başlayacaq.
paralel gedirlər bu yarışlar. Bəli. İstərim uşaqlar danışsın. Abdullah, necə gedir hazırlıq? Ümumiyyətlə, Bakıda keçirilən yarışlarda iştirak etdiyi səfərlərdə olduğu üzrə Avropa onların hazırlıq nə vaxtdan başladı? Abdullah çox soyuqqanlılıqla sual dinlədi. Belə artıq hazırdır. İlk öncə hamını Ramazan bayramı münasibəti ilə təbrik eləmək istəyirəm. Təşəkkür edirəm. Və hazırlıqlarımız necə gedir? Şükür Allah, çox yaxşıdır. Hazırlığımız demək olar ki, yeni ildən sonra başladıq hazırlaşmağa. İlk öncə 2 dənə kubokumuz oldu. Birinci Portuqaliyada, ikinci Belçika. Onlardan başladıq hazırlaşmağa və ondan sonra daha yarışlar bitdi. Dünya kubokları birində uğurla çıxış elədik, o birisində təəssüf ki, uğurla çıxış edə bilmədik. Amma bizim məqsədimiz daha yaxşı çıxış eləməkdir və ona görə biz indi 2 qat, 3 qat daha çox məşq edirik və çalışırıq ki, öz səhvlərimizi düzəldək. Çox yaxşı, çünki səhvsiz yarış olmaq və səhvlər üzərində çalışmaq daim lazımdır. Ruhi dinlə istədik bir balaca danışaq. İkinci Avropa onlarına artıq vaxt az qalır, 19-u siz yola düşəcəksiniz. Necədir vəziyyət hazırlıqdan, razısam mı? Yəni, demək olar mı, tam hazırsız yoxsa bir müddət lazım dələ məşqlər üçün? Ruhi dil gülür. Məsələ, o da razıdır, rahatdır, hazırdır artıq. Məşqlər biraz çətin gəlir, yoruluruq. Amma ki, inanıram ki, buna dəyəcək məşqlərimizə. Ümumiyyətlə, maraqlıdır. Komandamızın 19 yolçu və təbii ki, orada yarışdan öncə bir gün ya iki gün məşq üçün vaxt olacaq. Bəli, bəli. İki gün başında məşq olur. Bu səfər bəlkə bir gün olacaq. O proqramanı keçən Avropa oyunlarına baxmış, qısalaşdırıblar. Bəli, ona görə bundan qabaq biz 5 dənə hərəkət eləyirdik. İndi 3 dənə hərəkət eləyəcəyik. Ona görə məncə məşqimizi bir gün qalacaq. Ümumiyyətlə, maraqlı digər iştirakçılar, rəqib komandalardan məlumat varmı? Neçə ölkə bu növdə təmsil olunacaq? Bəli, burada 8, keçən Avropa oyunlarında 10 dənə ölkə var idi. Bu səfər 8 dənə ölkə olacaq, ən güclü 8, birinci Avropanın 8-liyi bu yarışda iştirak eləyəcək. Təzə keçən ay, sırf eləmirəmsə, biz olmuşduq test turnirdə, Minskdə ilə keçirilən test turnir olmuşdu. Həmin rəqiblərlə demək olar ki, mübarizə aparırdıq. İnşallah yaxşı olmuşdu. Biz 3 dənə medal oradan gətirmişik o test turnirdə. Ümidləşirik ki, bu səfər də yaxşı olacaq. Ən azı 3 medal olacaq. Və maraqlıdır, ümumiyyətlə, orada yəni ki, test turnirində iştirak etdiniz və şəraiti gördünüz. Necə də arenaların vəziyyəti, yəni, çünki məhz Avropa oyunlarının keçirməsi ilə bağlı təşkilat komitəsi son anda başladı Belarusda çalışmağa. Yəni, necə də arenaların vəziyyəti məşqlə bağlı? Arena böyükdür. Gözəldir, amma bizim məncə bizdə daha yaxşı olmuşdu. Təbii, təbii. Bizdə biraz, bəli, biraz şənlik, biraz möhtəşəm, açılır. Bizdə Avropa oyunları tam yay olimpiyonları standartlarına keçirildi. Bəli, ona görə öz aramızda danışanda dedilər ki, biz elə eləyə bilmərik. Pakistanlılara cavab verilmək. Pakistanlılara uyğun eləyə bilmərik. Amma zal yaxşıdır, genişdir. Xalçalar normalara, standartlara uyğundur. Məşq zalları da standartlara uyğundur. Demə olar ki, aren hazırdır. Belarusiya, Minsk şəhəri hazırdır qəbul eləməyə bizim. Maraqlıdır. Ruhi dili sual vermək istəyirəm. Ruhi dili neçə yaşın var? 16. 16. 16, aha. Neçə ildir artıq gimnastikadasan? Bu il uşaqdan 11 il olur. 11 il. 11 il. Aferin. Yəni 5 yaşından. 5 yaşından artıq. Yəni oturuşdan, duruşdan artıq özünü göstərir ki, illərdir bu sahədədir. Ruhi dil, yəni artıq neçə dəfə sən, yəni belə deyək də, uğurlar qazanmısan. Ümumiyyətlə, həmin yarış, düşünürsən ki, sabah yarışdasan artıq. Son bir gündə nələr eləyirsən ki, sən artıq daha özünü hazır hiss eləyəsən. O son bir gün mənə maraqlıdır. Yatmamışdan qabaq bütün proqramı beynimdə eləyirəm. Beyində. Yəni, praktik şəkildə yox, sadəcə beyində. Bu, kifayət edirsən artıq. Eləyir. Həyəcan azalır biraz. Bəs hansı məqamda o sənə təsir eləyir? Yəni, sənin fəaliyyətinə, aktivliyinə təsir eləyir ki, bu yarışda bir azı, belə deyək, sənə ruh düşkünlüyü yarada bilir. Maraqlıdır. Olub mu belə məqam? Mən bir məqamı nəzərə çatdırım. Olmasan desəm bir dəfə, mən tamamdə orada oluram. Sən daha yaxşı bilərsən. Bütün yarışlarda çoxu sədə azarkeş olur. Həm Dünya Avropa Kəmpiyyatlarında qonaq komandaların azarkeşləri olur, amma məhz Bakıdakı yarışlarda yerli cəmaat çox gəlir və hətta Şəhəbə Bazar günləri anşlaq olur. Mənə maraqlıdır, çıxışa başlayarkən artıq elan olundu, Ruhidir Qurbanlı, Abdullah Maşaqı, siz qalxanda podiuma. Həyəcan olur, yoxsa necə azarkeşlərin coşqusu, Azərbaycan qışqırması sizə necə təsir edir? Yəni,
Razminka xalçasında. Orada biraz həyəcan olur. Amma ki, o yarış xalçasından çıxdığın zaman xeyir, heç bir həyəcan olmur. Çünki bütün bu proqramı mən neçə aylarla məşq eləmişsən və yəni, həyəcanın bir mənası yoxdur. Yəni, xalçıdasan və orada rahat olmalısan. Həyəcan yarışı, yəni, hərəkətləri elə bir sərbəst eləməyə qoymur. Gələk rahat olasan ki, sərbəst yerinə yetirə biləsən hərəkətləri. Bəzi idmançılar deyir ki, motivasiya verirəm, amma biraz həyəcanlanırım ki, öz doğrultan deyəm. Xeyr, yəni, heç də həyəcanlanmıram mən, yəni, xalçada, əsas xalçada. Ona görə də çox rahatım mən orada. O mahnı səsi, siqnal səsi işləndə o hər şey yadından çıxır. Artıq hər şey unudur. Çünki nə qədər çox həyəcanlanırsan, o qədər də sənin hərəkətlər və ziyan da olar. Yəni, pis çıxış eləyə bilərsən. Ona görə sərbəst olmaq lazımdır. Biz sizə uğur arzulayırıq Avropa oyunlarında və digər yarışlarda. Bilirəm ki, ikinci Avropa oyunlarından sonra sizin daha bir neçə böyük möhtəbər yarışlarınız var. Avropa çempionatımız olacaq. Bəli, Avropa çempionatı olacaq. Oktyabrın əvvəli. Bəli, dəstək olurum. Və eyni zamanda Avropa çempionatı başqa daha bir turnir olmalı sənəmsə. Dünya kubukumuz var avqustda. Sentyabrın əvvəli. Sentyabrın əvvəli dünya kubukumuz var. Bütün yarışlarda uğur diləyirik. Bütün Azərbaycan ürəyi sinlədi. Gimnastikanın artıq federasiya 7 idman növünü, gimnastikanın 7 növünü inkişaf etdirir və son olaraq keçirilən Bakıdakı Avropa Çempionatda qazanılan medal və Azərbaycan gimnastlarının artıq bir trend olub idmanda, himni həvəslə, fəxrlə oxuması. Uğur diləyirik, idman gimnastikadan başlayır və sizə Avropa oyunlarında uğur diləyirik, biz sizə dəstək olacaq. Çox, çox, dəstək sizə, uğurlar dostlar. ATV səhər davam edir, əziz tamaşaçılar. Bəli, bugün Azərbaycan poeziyasının görkəmi nümayəndəsi Mikail Müşfiqin doğum günüdür. Ömrünün cəmi 7 ilini yaradıcılıqla məşğul olan Müşfiq bir çox məşhur şeirləri ilə milli poeziyamızda silinməz iz qoydu. Onun bir çox şeirlərinə bəstələnən musiqilər isə onları ölümsüz etdi. Gəlin onlardan birinə birgə qulaq asaq, xalq artisti Eyyub Yaqubovun ifasında yenə o bağ olaydı. Danışaydık
güleydi. Ülker bakışlarımla ruhumu dindireydin, beni sevindireydin, yine oba olaydın. Yine o bulu sahil sular öteydi. Saçım kimi kıvrılan dalgalara dalaydım, dalıp ilhama aydım. Arzuya bak sevgilim, ellerimden ince söyle yüreğim. Söğüt gölgesinde inci kumlar üstünde yine verip baş başa yayılıraydık başa. Arzuya bak sevgilim, ellerinden ince söyle yüreğim. Yazaydım seher akşam, yazaydım seher akşam. Xəbərlərin saat 9 olan buraxılışı ilə qarşınızdayıq. Birinci vizə-prezident Mehriban Əliyeva Ramazan bayramı münasibəti ilə Azərbaycan xalqına təbrik edib. Təbrikdə deyilir, əziz həmvətənlər, sizi müqəddəs Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Bu mənəvi yenilənmə və təmizlənmə bayramında sizə xoşbəxtlik və rifah, saf niyyətlər və xeyirxah işlər arzu edirəm. Allah sizin bütün oruclarınızı və dualarınızı qəbul etsin. Vətənimizə sülh, xoşbəxtlik, xoş günlər və firavanlıq bəxş etsin. Fransa İnzibati Məhkəməsi bu ölkənin Arnuvil şəhəri ilə Azərbaycanın işğal altında olan Xocavənd rayonu arasında imzalanmış dostluq haqqında xartiyanı bugün ləğv edib. Fransa məhkəməsi Ermənistanın Dağlıq Qarabağdakı separatçı rejimi legitimləşdirmək cəhdlərinə ağır zərbə vurdu. Bu ölkənin İnzibati Məhkəməsi 2018-ci il oktyabrın 22-sində imzalanmış sənədin qeyri-qanuni, heç bir hüquqi qüvvəsi olmayan və Fransanın beynəlxalq öhdəliklərinə zidd olması barədə qərar çıxarıb. Olduğu zəbiyyətim qərardır. Və hesab edirik ki, bu qərar 2013-cü ildən üzvbəri Fransa məhkəməsinin qəbul etdiyi ən obyektiv, ən ədalətli qərardır. Çünki həmin ildə Azərbaycan tərəfi Fransa dövlətinə, Fransa məhkəməsinə müraciət etmişdi ki, Azərbaycan işğal altında olan bəzi şəhərləri ilə Fransanın şəhərlər arasında dostluq müqaviləsinin imzalanması ilə bağlı bir kampaniya aparılır. Məqsəd Ermənistanın yaratdığı qondarma Dağlıq Qarabağdakı separatçı rejimin legitimliyindən ayrılmaqdır. Millət vəkili deyir ki, dostluq müqavilələri imzalamaqla ermənilər öz məkirli siyasətini işə salmaq və Qarabağı müstəqil dövlət kimi qanunləşdirmək niyyəti güdüb. Bu, bizdə əminlik və inam hasil edir ki, analoji müqavilələrin də ləğv olunması üçün mümkün bir şərait yaradır. Bu, həm də Ermənistan dövlətinin işğalçılıq siyasəti və eyni zamanda onu qanunləşdirmək, işğal etdiyi ərazilərin və daha açıq desək, konkret desək, qondarma Dağlıq Qarabağ rejiminin beynəlxalq aləmdə tanınması, onun legitimləşdirilməsi yolunda atdığı addımların qarşısında çox ciddi səddir.
mühüm addımdır və hesab edirik ki, bu istiqamətdə Azərbaycan diplomatiyası səylərini daha da gücləndirməlidir ki, analoji digər müqavilələr də ləğv edilsin. Xatırladaq ki, 2018-ci ilin 24 may tarixində Fransanın Xarici İşlər və Avropa üzrə Naziri ilə Daxili İşlər Naziri arasında imzalanan sənədə əsasən, yerli üzrün idarə etmə qurumları Fransa tərəfindən tanınmamış ərazi vahidlərinin separatçı qurumları ilə hər hansı şəkildə müqavilələr bağlamaq, səfərlər həyata keçirmək və birgə tədbirlər təşkil etməyi qadağan edir. Dağlıq Qarabağ bölgəsinin azərbaycanlı icması erməni işğalı altında olan ərazilərimizdə vəhv edilən tarixi, mədəni, dini irsimizlə bağlı video çarx hazırlayaraq çağırış edib. Ermənistan ictimaiyyəti üçün erməni dilində hazırlanan video çarxda Bakıdakı erməni kilsəsinin vəziyyəti ilə işğal altında olan ərazilərimizdəki tarixi və mədəni abidələrimizin durumu arasında paralellər aparılıb. Vurğulanıb ki, Azərbaycan hökumətinin qərarı ilə erməni kilsəsi Azərbaycandakı tarixi abidələrin milli qeydiyyatı siyahısına daxil edildiyi halda işğal altında olan ərazilərdə dini abidələrimiz məhv edilir. 2020-ci il üzrə ali təhsil müəssisələrinin magistratura səviyyəsinə qəbul planında dövlət sifarişli yerlərin sayı artırılıb. Cari ildə ali təhsil müəssisələrinin magistratura səviyyəsinə tələbə qəbulu planı ötən ilə nisbətən təxminən eyni səviyyədə qalsa da dövlət sifarişi ilə qəbul planı artırılıb. Bu il dövlət sifarişli plan yerlərinin sayı ötən ilə müqayisədə 24.5% artaraq 3197 nəfər təşkil edib. Magistraturaya tələbə qəbulu planında plan yerlərinin 88.4% dövlət, 11.6% isə qeyri-dövlət ali təhsil məsələləri üçün nəzərdə tutulub. Dövlət sifarişli yerlərin artması fonunda əvvəlki ilə görə 8%-lik bir artış özünü göstərir. Hal-hazırda birinci mərhələnin nəticələri və ikinci mərhələnin nəticələrini nəzər salıb qeyd edəyərik ki, yəqin ki, plan yerlərinin 80-90% dolacaq və burada xüsusilə dövlət sifarişi ilə təhsil alanlar üçün böyük şans yaranacaq. Eyni zamanda onu da qeyd edeyim ki, bu il Elmlər Akademiyasının da magistr qəbul planlarında müəyyən qədər bir artış var və yeni ixtisaslar açılıb bir neçə. Keçid balı, təbii ki, dövlət sifarişi ilə qəbul keçid balı düşünürəm ki, bir 5-6 bal aşağı düşəcək, çünki plan yerləri artdığına görə və eyni zamanda magistrin birinci mərhələsindən keçənlərin də sayısına ardısa 8000 biraz üstündə magistrlər ikinci mərhələyə keçib. Dolayısıyla mən təxmin edirəm ki, keçən ilki plan daha doğrusu qəbul ballarının 5-6 bal. Amma bəzi ixtisaslarda müsabiqə vəziyyəti yüksəkdir. Xüsusilə jurnalistikada və s. orada ola bilsin ki, qalxsın. Yanvar ayından etibarən ölkə ərazisində iri və xırda buynuzlu heyvanların profilaktik peyvəndləmə və diaqnostik müayinə tədbirləri həyata keçirilir. Bu tədbirlər çərçivəsində qara yara, quduzluq, dabaq, xırda buynuzlularda çiçək xəstəliyinə qarşı vaksinasiya aparılır. Eləcə də brusilyoz, vərəm, atlarda mango xəstəlikləri ilə əlaqədar diaqnostik müayinələr yerinə yetirilir. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Xidmətinin mətbuat katibi Yolçu Xanvəlinin sözlərinə görə tədbirlərin ilin birinci yarısına yekunlaşacağı nəzərdə tutulub. 2 milyon yarımdan artıq iri buynuzlu heyvanlarda qara yara vaksin tətbiq olunub. Bu tədbirlərimiz cavanlarda davam etdirilir. Xırda buynuzlu heyvanlarda 6 milyondan artıq bu tədbir yerinə yetirilib. Çiçək və digər xəstəliklərə qarşı da tədbirlərimiz aparılır. Xırda buynuzlu və iri buynuzlularda demək çiçək xırda buynuzlularda aparılır. İri buynuzlularda isə hal-hazırda nodüler dermatit deyilən iti yoluxucu infeksiyon xəstəlik mövcuddur. Hal-hazırda 2 milyon 400 minən artıq iri buynuzlu heyvandan nodüler dermatit xəstəliyinə qarşı peyvəndləmə yerinə yetirilib. Hal-hazırda epizodik tədbirlər planına uyğun olan və aparılan müayinələrin nəticəsinə istinadən deyə bilərik ki, ölkəmizdə epizodik durum sabitdir. Şagirdlərə şad xəbərimiz var. Belə ki, fənlər üzrə illik qiyməti 2 olan buraxılış sinif şagirdlərinin yekun attestasiyaya, o cümlədən buraxılış imtahanına buraxılmaması barədə qadağa ləğv edilib. Nazirlər Kabineti bununla bağlı ümumi təhsil pilləsində təhsil alanların yekun qiymətləndirilməsinin aparılması qaydalarını müvafiq dəyişiklik edib. Başqa sözlə, Nazirlər Kabinetinin 2016-cı il 12 dekabr tarixli qərarına əsasən indiyə qədər tam orta təhsil səviyyəsi üzrə müvafiq sinfi bitirdikdən sonra təhsilini davam etdirməyən və ya hər hansı dərs ilində dərs məşğələlərində
dərslərində iştirak etmədiyi üçün fənlər üzrə bilik qiymətləndirilməyən və ya fənlər üzrə illik qiyməti 2 olan buraxılış sinif şagirdləri yekun attestasiyaya, o cümlədən buraxılış imtahanına buraxılmayıblar. Dəyişikliyə əsasən fənlər üzrə illik qiyməti 2 olan şagirdlərlə bağlı bu qadağa aradan qaldırılıb. Xarici xəbərlərlə davam edirik. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Böyük Britaniyaya səfərinin ikinci günündə krallığın baş naziri Tereza May ilə görüşüb. Görüşdən sonra təşkil olunan mətbuat konfransında Ağ Ev lideri bəyan edib ki, ölkəsi ilə Böyük Britaniya arasında mövcud olan ittifaq dünyanın ən böyük ittifaqıdır. Trump onda bildirib ki, bu iki ölkə arasındakı əlaqələr tarixi köklərə malikdir. Böyük Britaniyanın baş naziri Tereza May Amerika Birləşmişla münasibətlərin daha da inkişafı üçün əlverişli şəraitin mövcud olduğunu bildirib. O bəyan edib ki, hər iki ölkənin razılığı əsasında iri miqyaslı əhəmiyyətə malik ticarət müqavilələri imzalana bilər. Xatırladaq ki, dünən Trumpın Tereza May ilə görüşməyəcəyinə dair məlumat yayılmışdı. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Böyük Britaniyaya səfəri çərçivəsində onun şərəfinə verilən ziyafətdə Böyük Britaniya kraliçasının çıxışı zamanı mürgülüyüb. Jurnalistlərin gözündən yayınmayan hadisə zamanı 2-ci Elizabeth Amerika Böyük Britaniya münasibətlərinin inkişafından danışıb. Kadrlardan da göründüyü kimi Ağ Ev lideri kraliçanın çıxışı zamanı qəfildən diksinərək ayılır və fikrini cəmləməyə çalışır. Amerika Birləşmiş Ştatları administrasiyası Kubaya əlavə sanksiyalar tətbiq olunduğunu elan edib. Maliyyə Nazirliyindən verilən məlumata görə Amerika Birləşmiş Ştatları vətəndaşlarının təhsil mübadiləsi çərçivəsində Kubaya qrup səfərləri, həmçinin Kubaya özəl təyyarələrin sərnişin gəmilərinin çatdırılması qadağan edilib. Qərar bu gündən qüvvəyə minəcək. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları administrasiyası Kuba rejiminə qarşı sanksiyaların və digər məhdudiyyət tədbirlərinin yumşaldılması kursundan imtinası barədə strateji qərar qəbul edib. Növbəti sanksiyaların məqsədi Amerika Birləşmiş Ştatları dollarının Kubanın silahlı qüvvələrinin kəşfiyyat və təhlükəsizlik xidmətlərinin əlinə keçməsinin qarşısını almaqdır. Ukrayna prezidenti Vladimir Zelenski Brüsseldə NATO-nun baş katibi Jens Stoltenberg-lə keçirdiyi birgə brifinqdə ölkəsinin xarici siyasət kursu ilə NATO ilə münasibətləri haqqında açıqlamalar verib. O bildirib ki, ölkəsinin NATO-ya üzvlük məsələsi Ukraynanın konstitusiyasında qeyd edilib və bu onlar üçün xarici siyasətin prioritetini təşkil edir. Zelenski həmçinin Rusiya ilə Minsk razılaşması çərçivəsində danışıqlar aparmağa hazır olduqlarını deyib. O bildirib ki, bunun üçün Ukrayna həm hərbi, həm də iqtisadi potensialını qaldırmalıdır. Avstraliyanın şimal ərazi regionunun inzibati mərkəzi olan Darwin şəhərində naməlum şəxs Palms Otelinin müştərilərinə atəş açıb. 45 yaşlı kişi otelə daxil olaraq pompalı tüfənglə otel nömrələrinin qapılarını atəşə tutub, 4 nəfər ölüb, 2 nəfər isə yaralanıb. Bundan sonra oteli tərk edən cinayətkar şəhər kənarında gizlənib və yenidən insanlara hücum edib. Yaralıların vəziyyətinin stabil olduğu bildirilir. Hadisə ilə bağlı təhqiqat başlayıb. Hazırda təhlükəsizlik əməkdaşları sözü gedən şəxsin kimliyini və gizləndiyi yeri müəyyənləşdirib. Çalışırlar. Türkiyədə bayram tətilinin ilk 3 gün ərzində baş verən yol qəzalarına 23 nəfər ölüb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, son 10 il ərzində Türkiyədə avtomobillərin sayı 61% artıb. Buna baxmayaraq, bu müddət ərzində baş verən yol nəqliyyat hadisələri zamanı ölənlərin sayı görülən tədbirlər nəticəsində kəskin şəkildə azalıb. Belə ki, əvvəllər qəzalar nəticəsində hər gün təxminən 20 nəfər ölürdüsə, hazırda bu say təxminən 8 nəfərdir. Qeyd edək ki, bayram münasibəti ilə ölkədə elan edilən qeyri-iş günləri ərzində vətəndaşların yollarda təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə günün 24 saatında 185 min yol polisi əməkdaşı xidmət göstərir. Sırada məzənnə xəbərləridir. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 91 qəpiyə, 1 ingilis funtu 2 manat 15 qəpiyə, 1 türk lirəsi 29 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 barel 64 dollar 32 sentə, qızılın 1 unsiyası 2249 manat 25 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 6 qəpiyədir. ATV Səhər davam edir. Bugün artıq müqəddəs Ramazan bayramıdır və bayramı qeyd edirik. Ölkəmizdə bayram əhval-ruhiyyəsi də hiss olunur. Bu günlər ölkəmizin hər yerində xalqımızın əmin-amanlığı üçün dualar edilir. Şəhidlərimizin ölməz xatirəsi ehtiramla yad olunur. Məscidlərdə hamılıqla bayram namazı qılınır. Elə bu görüntüləri də mən sizə canlı çatdırmaq üçün müxbirimiz Yetər Kərimli hazırda Təzə Pir məscidindədir. Sabahın xeyir olsun Yetər. Sabahın xeyir Yetər.
Sabahın xeyir ATV səhər izləyiciləri, Pərvin Sanan sabahınız xeyir olsun. Bütün ATV səhər izləyicilərini və Azərbaycan xalqının Ramazan bayramını təbrik eləyirəm. Sən hal-hazırda Təzəpir məscidindəsən. Bizə məlumat ver. Namaz, bayram namazı artıq başlanıb mı? Yetər. Hazırda biz Təzəpir məscidindəyik. Artıq 8-dən etibarən Əjdər bəy məscidində bayram namazı qılınıb və bizim olduğumuz, yəni Təzəpir məscidində də artıq birinci bayram namazı qılındı. Yəni məscidin həyətindəki izdihamdan görürsüz ki, artıq burada kifayət qədər insan var və məscidin içərisində də eyni, bunun iki qatı qədər insan var. Və artıq birinci bayram namazı qılındı. Amma əhalinin sıxlığı nəzərə alınaraq elan elədilər ki, ikinci namazın da qılınması nəzərdə tutulur. Yəni artıq bir neçə saniyə sonra başlanılacaq ikinci namazın qılınmasına. Qeyd edeyim ki, yəni bayram münasibəti ilə ölkəmizdə bugün və sabah qeyri iş günü olduğundan bu da əhalinin belə deyək də sıxlığına daha çox təsir eləyib. Pərvin? Bəli, yetər. Yetər, ümumiyyətlə, sən hal-hazırda oradasın və biz buradan izdihamı görürük. Sənin müşahidələrin orada hansı yaş kateqoriyasının insanlar daha çoxdur? Yəni, məsciddə. Hazırda burada yəni istənilən yaş kateqoriyasından olan insanlar, orta yaşlı insanlar, gənclər, yaşlı insanlar var. Ümumiyyətlə, çünki İslam inancına görə bayram namazının məsciddə hamılıqla qılınması daha savab hesab olunur. Ona görə də mümkün qədər insan, imkan daxilində bütün müsəlmanlar çalışırlar ki, bu günü məhz bayram namazını hamılıqla birlikdə məscidlərdə qılsınlar. Ona görə də həm qadın, həm də kişilər burada çoxluq təşkil eləyir. Artıq gördüyünüz kimi çöldə, yerdə də xallar salınıb ki, namaz qılan insanlar, yəni daha rahat namazlarını qıla bilsinlər. Artıq ikinci namazın da başlamasına az qalıb. Qeyd edeyim ki, Prezident İlham Əliyev də Azərbaycan xalqını Ramazan bayramı münasibəti ilə təbrik eləyib. O təbrikdə xüsusi bir məqam var ki, Prezident qeyd eləyir ki, bütün Azərbaycan xalqının, ümumiyyətlə, mən ümid eləyirəm ki, Ulu Tanrı öz mərhəmətini Azərbaycan xalqından əsirgəməyəcək. Bəli, artıq ikinci namazın qılınmasına başlayırlar. Pərvin, əlavə sualınız var mı? Təşəkkür edirik, yetər. Çox sağ ol. Yetər, çox sağ ol. Bayramı təbrik edirik. Təşəkkür edirik. Bütün qılınan namazlar qəbul olsun. Sağ olun, sağ olun. ATV Səhər davam edir. Ramazan bayramı ilə əlaqədar paytaxtda iki ünvanda kənd təsərrüfatı məhsullarının satış yarmarkası təşkil edilib. Paytaxt sakinləri Yasamal və Nizami rayonlarında keçirilən yarmarkalarda fermerlərin vasitəçilərsiz birbaşa satışa çıxaracağı keyfiyyətli məhsulları daha ucuz qiymətə ala bilərlər. Bizim bununla reklam bağlı vasitəmiz var. Reklam vasitəsi sonra bu barədə ətraflı sujetimiz olacaq. Ramazan bayramı ilə əlaqədar paytaxtda iki ünvanda kənd təsərrüfatı məhsullarının satış yarmarkası təşkil edilib. Paytaxt sakinləri Yasamal və Nizami rayonlarında keçirilən yarmarkalarda fermerlərin vasitəçilərsiz birbaşa satışa çıxaracağı keyfiyyətli məhsulları daha ucuz qiymətə ala bilərlər. Yasamal rayonunda yarmarka Ələsgər Ələkbər küçəsində 225 saylı orta məktəbin qarşısında, Nizami rayonunda isə Qara Qara prospekti 36A ünvanında təşkil olunub. Kənd təsərrüfat Nazirliyi yanında Dövlət Aqrar Ticarət Şirkəti direktoru Leyla Məmmədova ATV Səhər müsahibəsində bildirib ki, yarmarka kənddən şəhərə brendi adı altında keçirilir. Şəhər sakinləri bayram günlərində yüksək keyfiyyətli kənd və yerli qida məhsullarını münasib qiymətə əldə edə biləcəklər. Onu da qeyd edim ki, bütün qidanın, bütün məhsulların sağlamlığı, təhlükəsizliyi Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yoxlanılacaqdır. Hər bir yarmarkanın yanında səyyar laboratoriya olacaqdır. Ona görə şəhərimizin sakinləri rahat şəkildə bu yarmarkalara gələ bilərlər. Həm öz evləri üçün bazarlıqlarını edər, həm də bizim yerli fermerlərimizə alışverişləri ilə dəstəkləmiş ola biləcəklər. Mikrobların inkişaf etməsi üçün ən optimal hərarət 37 dərəcədir. Buna görə də yay aylarında onların yaranıb inkişaf etməsi üçün mümbit şərait var. Və nəticədə qida zəhərlənmələri də baş verə bilir. Qida Təhlükəsizliyi Agentliyinin məlumatına görə may ayında 17 nəfər qidadan zəhərlənib. Qida Təhlükəsizliyi İnstitutunun Keyfiyyətə Nəzarət Şöbəsinin aparıcı mütəxəssisi Afaq Müzəffər və yayda qidalarla bağlı diqqət etməli olduğumuz məqamları açıqlayıb.
Qida ərzaqlar düzgün şəraitdə saxlanmalıdır. Soyuducuda, demək 0-6 dərəcə və yaxud 4-8 dərəcə soyuducuda. Ət məhsulları, ət, balıq məhsulları, onlar mütləq dondurucuda saxlanmalıdır, -18 dərəcədə. Balıq məhsulları, ət və ət məhsulları, toyuq məhsulları. Çünki məsələn salmonella demək toksika infeksiyası o da qida zəhərlənməyə gətirib çıxarır. O toyuq və toyuq məhsullarında, yumurta və sairə məhsullarda olur. Adreslər davam edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Gigiyena və Epidemiologiya Mərkəzi ilə birlikdə çimərliklərin monitorinqini aparıb. Bu yoxlamaların nəticələri necədir? Çimərliklərimiz vətəndaşları qəbul etməyə hazırdır mı? Bunu studiyamızın qonağından öyrənəcəyik. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Ziyəddin Kazımov bizimlədir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mübarək. Sizlə bahəm. Xoş gördük sizi Ziyəddin müəllim. Ziyəddin müəllim, məlumat verdik az əvvəl çimərliklərdə monitorinq başlayıb. Nəticələr necədir? Artıq xəbərlərdə gedib vaxtı daha ətraflı istədik sizdən danışaq. Əvvəla mən qeyd edim ki, əlbəttə biz hər il olduğu kimi 2019-cu ildə çimərlik mövsüm yaxınlaşması ilə əlaqədar bizim əsas təşkilat tədbirlər planına müvafiq artıq may ayının 6-sında dəniz suyunun laborator tədqiqatını keçirmək üçün monitorinqlərə başladıq. Və ilkin növbədə mən həm Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarına, həm də ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarına minnətdaram ki, bu sahədə, yəni biz birgə bu işi artıq yekunlaşdırdıq. Yəni ilkin növbədə mən qeyd etmək istəyirəm, bilirsiniz ki, artıq son 10 il ərzində Respublikanın baş dövlət sanitar həkiminin 83 saylı qərarı var idi. Bu qərarla əlaqədar Səbari rayonunda Şıx çimərliyi və eyni zamanda Qaradağ rayonunda sahil çimərliklərinin ərazisində dəniz suyunun bakterioloji çirklənməsi normadan dəfələrlə yuxarı olduğuna görə həmin ərazilərdə vətəndaşların çimməsi məqsədə uyğun sayılmırdı. Və ilk növbədə biz bu ərazilərdə bu tədqiqatları apardıq. Artıq bu tədqiqatların yekun nəticələri bəllidir. Yəni həmin qeyd elədiyim bu iki ərazidə ötənlərdə olduğu üçün bu ildə bağırsaq çöpləri çirklənmə normadan dəfələrlə çoxdur. Bunu yəni vətəndaşlarımız bilməlidir. İkinci növbədə biz artıq Abşeron yarımadasında yerləşən digər Bakı Şəhər İcra Hakimiyyətinin bilirsiniz müvafiq sərəncamı ilə 6 rayon, bunlardan 4 rayonun ərazisində olan çimərliklərdə də dəniz suyun laborator tədqiqatını biz yoxladıq. Artıq bu ərazilərdə vətəndaşlarım tam səmərəli istirahət edə bilərlər, çünki həmin ərazilərdən həm dəniz suyunun bakterioloji göstəriciləri, sanitar kimyavi göstəriciləri, toksikoloji və radioloji göstəriciləri standartlara cavab verir. Və eyni zamanda Abşeron yarımadasının sahil zolağında yerləşən bu qanuni fəaliyyət göstərəcək çimərliklərin arasında biz torpaq nümunələri də götürdük ki, bu ərazilərdə vətəndaşlarımızın deməli qurt invaziyaları ilə deməli zədələnməməsi üçün yəni bu nümunələr də təqdim olundu laboratoriya və artıq yekun nəticələr bəllidir. Bir məsələ mən qeyd edim. Dünən də biz mətbuat konfransında bunu qeyd etdik. Sona çatmaq üzrə iki yəni, sahəmiz var. Bu sahə hələ tam başa çatmayıb. Bu Türkan və Hövsan zonasıdır. Artıq biz bir neçə dəfə bu ərazilərdən dəniz suyun laborator tədqiqatı nümunələri götürmüşük və qısa müddətdə artıq bayramdan sonra yəqin ki, biz yekun qərar qəbul edəcəyik və lazım olan dövlət orqanları qarşısında məsələlər qaldıracaq. Və mən xüsusilə qeyd edirəm ki, hər il olduğu üçün bu ildə Dövlət Sanitariya Xidməti orqanı qəbul etdiyi qərarın surətlərini hazırlanmış məktub vasitəsilə həm Fövqəladə Hallar Nazirliyinə, həm hüquq mühafizə orqanlarına, həm də ki, yerli icra hakimiyyəti orqanlarına bu qərarlar təqdim olunur. Eyni zamanda sahibkarlara köməkliyi məqsədi ilə həmin ərazilərdə fəaliyyət göstərəcək istirahət mərkəzləri, çimərlik ərazidə yerləşən digər yəni sosial xidmət göstərən obyektlərə bu qərarların sürəti təqdim olunacaq. Bir məsələni mən qeyd edim. Ümumiyyətlə çimərlik qadağan olunur məsələsi bu düzgün ifadə deyil. Biz dəniz suyunun temperaturu artıq 18 dərəcədən yuxarı olan müddətdə bilirik ki, dəniz suyunda bağırsaq çöplərinin inkişafı üçün siz qeyd etdiyiniz kimi real şərait yaranır. Və bu şəraitin də yaranmasının qarşısını alınması üçün dövlət sanitar xidməti orqanı tərəfindən müvafiq profilaktik addım atılır. Və dəniz suyunun bütün bu göstəriciləri, laborator tədqiqat göstəriciləri vətəndaşların nəzərinə çatılır ki, yəni bu ərazilərdə çimmək olmaz. Ancaq sahiliyanın zolaqda əgər vətəndaşımız istirahət etmək istəyirsə, istirahət mərkəzlərində geçsin, istirahət eləsin. Lakin dəniz suyuna girməmək şərti ilə. Bu çirklənmədən danışdıq. Çirklənmənin əsas səbəbi nədir?
Necə baş verir? Deməli, mən qeyd edim, xüsusilə həmin qeyd etdiyimiz bu ərazilərdə istər Şıx, istərsə deməli sahil zolağında, istərsə Sumqayıt şəhərinin ərazisində kifayət qədər yaşayış məntəqələri var ki, bu yaşayış məntəqələrində yaranan məişət çirkapsuları, fekal turlantılar birbaşa təmizləyici qurğulardan keçmədən həmin ərazilərdən dənizə axıdılır ki, bu da nəticədə öz göstəricilərini yəni üzə çıxarır. Yəni burada bakterioloji göstəricilər normada deyək ki, 5000 olmalıdırsa, burada gəlir çıxır harasa 110 min. 200 min. Amma bu məsələlər artıq vətəndaşlarımız arasında kəskin mədə bağırsaq sisteminin yaranmasına və kütləvi hal almasına şərait yaradır. Ümumiyyətlə, çirklənmədə insan amili, insan faktoru güclüdür də, biz belə başa düşdük. Yəni, biz özümüz səbəb oluruq buna. Bəs bunun üçün hansı bir tədbirlər görülürmü? Yəni, bu... Birinci növbədə mən qeyd edim ki, yəni, ictimaiyyət bunu bilməlidir ki, əgər hər hansı bir çimərlik zonasına istifadə olunursa, orada ilkin növbədə şəxsi gigiyenik qaydalara ciddi riayət olunmalıdır. Və istifadə olunan çimərlik ərazisində əgər xoşa gəlməz vəziyyət varsa, dərhal bu barədə dövlət orqanlarına, yerli bələdiyyələrə, yerli icra hakimiyyəti orqanlarına və eyni zamanda digər orqanlara məlumat verilməlidir ki, bu ərazilərdə, yəni hər addım, hər dəqiqə dövlət sanitariya xidməti orqanı və yaxud da ki, səhər ekologiya nazirinin nümayəndəsi həmin ərazilərdə ola bilməz. Yəni bu məlumatlar bu orqanlara çatdırılmalıdır ki, bunun da qarşısının alınması üçün müvafiq tədbirlər görsün. Lakin buna baxmayaraq, hər bir ərazidə lövhələr vurulmalıdır. Bu, bizim qəbul etdiyimiz qərardan sonraki yerli icra hakimiyyətlərinə göndərilir. Hər bir dövlət orqanı üst səlahiyyət daxilində bu işi görməlidir. Əgər o ərazidə deməli, çimək olmazsa, bu lövhələrin yapışılması səlahiyyəti yerli icra hakimiyyət orqanı bələdiyyələrə həvalə olunur. Əgər ictimai asayişlə əlaqədə kimsə spirtli içki içib dənizə öz deməli, çimək istəyirsə, hüquq mühafizə orqanlarına müraciət etməlidir. Və yaxud da əgər buraxılması qadağan olan, çimməsi qadağan olan ərazilərdə vətəndaşı öz xoşu ilə, öz deyək, şefi ilə gedib çimmək istəyirsə, bunun qarşısını alması üçün də mütləq ərazi polis müvəkkilləri buna müdaxilə etməlidirlər. Bəs belədir, məsləhət olunan, suyu daha təmiz olan çimərliklər hansılardır? Mən qeyd edim, ümumiyyətlə, Bakı şəhər icra hakimiyyəti hər olduğu kimi, yəqin ki, bu ildə müvafiq sərəncam olacaq. Yəni, Bakı şəhərin Abşeron yarımadasında 6 inzibati rayon arasında bu çimərliklər, qanunlu çimərliklər. Mən bildiyimə görə, bu qanunlu çimərliklər deyəndə, harada ki, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri var, harada ki, Səhiyyə Nazirliyinin tibb, deməli, xidmət göstərmək üçün tibb, ilkin tibbi yardım göstərmək üçün məntəqələr təşkil olunub. Bunun sayı 24-dür mən bildiyimə görə Abşeron yarımadasında və bu ərazilərdə vətəndaşlarımız çimə bilərlər. Və siz qeyd etdiyiniz kimi artıq bu inzibati rayonlardan olan çimərliklərdə yerlər bəllidir ki, burada vətəndaşlarımız tam səmərəli çimə bilərlər. Məsələn, Sabunçu rayonun ərazisində, Binəqədi rayonun ərazisində, Xəzər rayonun ərazisində olan çimərliklərdə vətəndaşı, mən sadalamaq istəmirəm onları bir-bir, deyək ki, Mərdəkandı, Zəqulbadı, Bilgətdi, Nardarandı, digər. Yəni, üzr istəyirəm, Nardaran Novxanıdır. Yəni, bu ərazilərdə vətəndaşlarımız tam səmərəli istirahat edə bilər. Artıq biz Respublika miqyasında məlumatlı toplamışıq və son yekunlaşması Nabran zonasında bir ərazi var ki, bu ərazilərdə inzibati ərazi var ki, çirklənmə müşahidə olunur. Buradan da nümunələr mütəxəssislərimiz tərəfindən götürülüb tədqiqat gedir. Qısa bir müddətdə bu məlumat da biz ictimaiyyətə çatdıracaq. O ki, qaldı Sumqayıt şəhərinin ərazisində və cənub zonasında, bu zonalarda, cənub zonasında verilən məlumata görə dəniz suyunun normalara cavab verir. Ancaq Sumqayıt şəhərinin arasında da uzun illər Sumqayıt şəhər baş dövlət sanitariya həkimi qəbul etdiyi qərar qüvvədə qalır. Yəni bu ərazilərdə də vətəndaşlarımız çimməsi məqsədə uyğun sayılmır. Ziyad Dümər, bax, danışır söhbətimiz elə monitorinqdir. Ümumiyyətlə, maraqlıdır. Monitorinq necə aparılır? Hansı şəraitdə aparılır? Siz qeyd etdiniz ki, sudan götürülür nümunə. Biraz deməli, ilkin növbədə bu məsələni tam mən açıqlayayım. Biz artıq mövsümün yaxınlaşması ilə əlaqədar hazırlıq işləri görürük. Yəni, müvafiq kifayət qədər avadanlıqların hazırlanması, nəqliyyat vasitəsinin hazırlanması, eyni zamanda Fövqəladə Hallar Nazirliyi və Ekologiya Təbii Sərvətlər Nazirliyi əməkdaşlarla biz birgə, yəni bu işi görmək üçün paralel monitorinq təşkil edirik. Yəni hansı ərazilərdə qanuni fəaliyyət göstərən çimərliklər varsa, bu ərazilərdən dəniz suyunu, deməli 1 litrə yaxın biz götürürük, deməli kifayət edir 1 litr. 1 litri kimyəvi müayinə üçün. Sonra yarım litri götürürük, deməli, bakterioloji müayinə üçün və götürdüyümüz ərazilərdə 3 nöqtədən götürürük. Mərkəzi nöqtə, sağ nöqtə, sol nöqtə, yəni bu nöqtələrdən götürülmüş nümunələrin aparılmış tədqiqatlarının yekun nəticələri
bir neçə dəfə təkrar olunandan sonra nəticələrdə əgər xoşa gəlməz vəziyyət varsa, yəni bakterioloji çirklənmə və yaxud deyək kimyəvi çirklənmə və yaxud deyək digər çirklənmələr müşahidə olunursa, bununla əlaqədar artıq biz yekun qərar qəbul edirik. Və qeyd etdiyim kimi bu qərarlardan artıq bir neçəsi mövcuddur və bir neçə günə yaxın günlərdə də bir hissəsi bu qərarların hazırlanıb ictimaiyyətə çatdırılacaq. Təşəkkür edirəm. Maraqlı məlumatlar oldu, amma varsa sualım versənə. Demək ki, az əvvəl qeyd etdik ki, fəsadlar olur, yəni sudakı mikrobların. Məsələn, şahid olmuşuq ki, körpə uşaqdır, körpə deyəndə təxminən 3 yaşlarında dənizə girdikdən sonra 2 gün qızdırma, ishal, yəni müxtəlif çeşid problemlər oldu. Nəticədə bəlli oldu ki, dənizə gediblər və uşaq oradan mikrob götürüb. Başqa hansı fəsadlar böyüklər üçün, mən, yəni başqa hansı fəsadlar? Ümumiyyətlə qeyd edim, bilirsiniz, sahil yanı zolağa, yəni çimmə çimərliklərə üz tutarkən vətəndaşlarımız birinci növbədə məqsəd yönlü addım atmalıdırlar. Yəni, hansı çimərliyə gedirik və nə məqsədlə gedirik? İkinci növbədə, əgər ailəvi istirahət üçün gediriksə, mütləq evdən bu sahib, yəni bir vətəndaş kimi mənim borcumu deməliyəm, evdən hazırlanmış ərzaq məhsullarının, əgər bizim orada saxlama şəraitimiz yoxsa, istifadə qaydalarını düzgün rəayət etmiriksə, əlbəttə bu məsələləri biz təxirə atmırıq. Yəni, bundan istifadə etməməliyik. O ki, qaldı, siz deyən kimi uşaqların və yaxud da digər deməli əhali qruplarının hansısa bir səhhətinə narazılıqlar barədə şikayətlə müraciət etdik. Sadəcə, vaxtımız çox azdır, bəli, buyurun. Bununla əlaqədar mən qeyd edim ki, əlbəttə burada bir mənbə yox, bir neçə mənbənin təsiri ola bilər. Gün vurma ola bilər, ərzaq məhsulları zəhərlənmə ola bilər. Reklam fasiləmiz olacaq. Reklamdan sonra bu maraqlı məqamı buradan davam edəcək. Çox maraqlı məqamlara toxunduq qonağımızla. Qısa fasilə sonra ATV səhər davam edəcək. ATV səhər davam edir və studiyamızın qonağı sizlərə bir daha təqdim edim. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Ziyəddin Kazımov. Bir daha xoş gördük. Bizim maraqlı məqamda söhbətimiz yarımçıq qaldı. Sualımız əslində cavabımız yarımçıq qaldı. Bu fəsadlarla bağlı idi ki, məsələn, uşaqlar müəyyən yaş qrupları dənizə girəndən sonra. Bəli, mən qeyd edim, yəni burada əsas bu qida zəhərlənmələri, eyni zamanda orada istifadə olunan ərzaq məhsulları, müddəti keçmiş ərzaq məhsulları istifadə edərkən və yaxud da günəş şüaları vannası qəbul edəndən sonra müəyyən müddət rejim gözlənilmədikdə əlbəttə belə fəsadlar baş verir. Ona görə vətəndaşlarımız ilk növbədə hər hansı bir xoşa gəlməz vəziyyət səhhətlərində hiss edirlərsə, yaxınlıqda yerləşən müalicə profilaktika müəssisələrinə müraciət etməlidir. Yəni, birbaşa hələ bu günə qədər dəniz suyundan hansısa siz deyən kimi xoşa gəlməz vəziyyətin olması barəsində bizə məlumat daxil olmuyor. Bəs siz deyiniz ki, sudan nümunə götürülür və müəyyən məlum olur ki, burada çimmək mümkündür, yoxsa yox, olar ya olmaz. Bəs qumla bağlı, qumdan da hər hansı bir uşağa mı, böyüyə mi, bir bakteri keçə bilərmi? Mən qeyd etdim çıxışımın əvvəlcədən ki, yəni ilk növbədə biz paralel olaraq dəniz suyu ilə yanaşı, sahiləni zolaqlardan da biz torpaq nümunələrinin analizləri üçün nümunələr götürmüşük və burada da biz qurd invaziyalarının olmaması məsələsinə yəni diqqət yetirmişik. Həmin ərazilərdən götürmüş nümunələrin də tədqiqatı bugün davam etdirilir. Eyni zamanda mən qeyd etmək istəyirəm, deməli bilirsiniz ki, artıq Xəzər dənizimizin 30 metr məsafəsi xalqa mənsubdur. Yəni bu ərazilərdə də müəyyən qədər abadlıq işlərinin aparılması, təmizlik işlərinin aparılması tələb olunur. Və əvvəlcədən hansısa bir sahibkarın arasında belə bir sahə var isə bu təmizlik işləri aparılır. Lakin son vaxtlar bu özəl sektordə bu addımlar atılsa da digər sahələrdə antisanitar şərait mövcuddur. Bu da əlbəttə öz təsirini dənizə göstərir. Amma olur mu bəzən çimərlikdə dəniz suyu təmizdir, heç bir bakteriya yoxdur, amma qumla bağlı problem var. Əlbəttə, əlbəttə. Biz məsəl üçün bütün Abşeron yarımadasında olmuşuq bu qanunlu fəaliyyət göstərən çimərliklərdə. Bir sıra əraziləri var ki, burada ötən illərdə olduğu kimi qum normal yan təbəqədə örtüşü var. Məsələn, deyək, Pirşağı ərazisində, digər ərazilərdə. Ancaq bəzi ərazilərdə artıq qum əvəzinə demək olar ki, orada lil torpaqlar yaranır. Bu təbii ki. İstirahət etmək üçün yararlı bir məkan sayılır. Biz sizə təşəkkür edirik. Səhər tezə bizə bu qədər maraqlı məlumatlar çatdırdınız. Bayramınızı təbrik edirik. Sizlə həm çox sağ olun, xalqımızın bayramı mübarək olsun. Sağ olun. Təşəkkür edirəm. ATV Səhərin efir vaxtı sona yaxınlaşır, əziz dostlar. Amma siz kanalı dəyişmirsiniz. Bayram günü özəl proqramlarımız var. Maraqlı verilişlərimiz olacaq. Eyni zamanda xəbər marafonu olacaq axşam saat 20:30-da. Buna qədər isə ən maraqlı xəbərləri ATV Xəbərdən alacaqsınız.
və bir sözlə ATV çox maraqlıdır və bayrama özəl olaraq da hazırlaşmışıq. Biz günə ATV səhərlə sizinlə birlikdə salam dedik, başladıq və günün sonuna qədər də çalışın ki, bu ab havanı qoruyub saxlaya biləsiniz. Sabah yenidən görüşmə ümidi ilə sabahınız xeyirli olsun. Sabahınız xeyirli.